Öz əli ilə uçurar öz evini insan özü. Əməlindən yana axırda qalar peşman özü. Mənəviyyatı satıb dərdi üçün dərman alar. Gətirər başına dərddən betərim dərman özü. Xalqın ünvanına böhtan danışan bədbəxtlər nəfsi ilə yazır öz taleyinə fərman özü. Hacılıq şəni üçün Məkkədə eyqan axıdan kəsilən dəm sənə lənət oxuyur qurban özü. Törədən vəhşəti insandır, günahkar şeytan, bu müsibətlərə heyrətlə baxır şeytan özü. Ey deyən ki, eləsə loğman edər çarə bizə. Axtarır öz başının çarəsini loğman özü. Ey Azərbaycan alt üst eləyən xainlər, Qətl edər sizləri axırda Azərbaycan özü. Məndən olsaydı, Vüsal vəsfin edərdim Arif. Bunları yazmağa məcbur eləyir dövrən özü.